Tovuzun Şıxeybət kəndində dağlıq ərazidə meşədə yanğın baş verib. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Tovuz və ətraf rayonların yanğın söndürən avtomobilləri və canlı qüvvəsi, həmçinin Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Meşə Təsərrüfatı İdarəsinin əməkdaşları və yerli sakinlər cəlb olunub. İlkin məlumata görə mürəkkəb relyefli dağlıq ərazidə 8 hektar sahədə xəzəl yanır. Hazırda yanğının söndürülməsi istiqamətində tədbirlər davam etdirilir.